Rusiya və Belarus sərhədləri yaxınlığında NATO-nun 32 minə yaxın hərbçisi var. Belarus mətbuatının məlumatına görə bunu Prezident Aleksandr Lukaşenko deyib. Onun sözlərinə görə Alyans sərhəd yaxınlığına həmçinin mindən çox zirehli texnika, 235 təyyarə və helikopter yerləşdirib. Məhz buna görə də 3-cü dünya müharibəsinin baş vermə ehtimalı ilə bağlı qorxular əsassız deyil deyə Lukaşenko bildirib.